olanda bu nizaminin özü de her sözde görünür yakin. Gizlenip özünü vermez mi nişan, sana her sözünde bir sır danışan. 100 yıl sonra sorsan bes o hardadır, her beyti söyleyer burada, buradadır. Bütün dünyada ustad şair, mütefekkir kimi şöhret tapan Nizami Gəncəvi, 12. əsrdə Azərbaycan şeirini ən yüksək zirvələrə ucatmışdır. Nizaminin yaşadığı dövrdə Azərbaycanın şimalında Şirvanşahların, cənubunda isə Eldəgizlərin hakimiyyəti möhkəmlənmişdi. O zaman Avropa və Şərq karvan yolları Azərbaycanın sənətkarlıq və mədəniyyət mərkəzlərindən keçirdi. İctimai, siyasi və iqtisadi əlaqələrin genişlənməsinə, elmin və mədəniyyətin çiçəklənməsinə əlverişli şərait yaranmışdı. O dövrdə bina edilmiş ölməz sənət nümunələri, Qız Qalası, Xudafərin Körpüsü, Əbubəkir Əcəmi Naxçıvaninin memarlıq abidələri bu gün də əzəmət və gözəlliyini saxlayır. Şair İlyas Yusifoğlu Nizami 1141-ci ildə Azərbaycanın qədim şəhəri Gəncədə anadan olmuşdur. O dövrdə Azərbaycan ədəbiyyatında Əbül-Üla Gəncəvi, Əfsələddin Xaqani, Mücirəddin Beyləqani, Məhsəti Gəncəvi kimi sənətkarlar yetişmişdi. Nizami Gəncəvi öz ölməz xəmsəsini belə bir ədəbi mühitdə yaratmışdır. Sirrlər xəzinəsində şair mütərəqqi fikirlər irəli sürmüşdür. Nuşirəvan və bayquşların söhbəti, Sultan Səncər və qarı, Zalim Padişahla Zahidin dastanı, Kərpiç kəsən kişinin dastanı hekayələrində zülmə, əsarətə qarşı mübarizə, əmək və insan səadəti motivləri əsas yer tutur. Xosrov və Şirin mənzum romanında şair dövlət məsələlərinə böyük yer verir, ictimai görüşləri ifadə edir. Xosrov şiirinin təsiri ilə dəyişir, müdrik şah kimi yüksəlir. Poemada xalqın nümayəndəsi Fərhad, mahir sənətkar, vəfalı aşiq, hətta söz qüdrəti ilə şahlardan yüksəkdə duran bir obrazdır. Xosrov əvvəl sordu, hardansan cavan? Fərhad cavab verdi, dost diyarından. Dedi, o diyarda hansı sənət var? Dedi, qəmi alın, canı satırlar. Dedi, canı satmaq heç ədəb deyil. Dedi, aşiqlərdə bu əcəb deyil. Dedi, ürəkdəndir çəkdiyim bu qəm. Dedi, ürək nədir? Candan aşiqdən. Leyli və Məcnun poemasında şair azad məhəbbət duyğularını tərənnüm eləyir. Şəxsiyyət, fikir və sevgi azadlığının faciəsini qələmə alır. 7 gözəl poemasında şair müasirləri arasında ilk dəfə olaraq yeni səciyyəli hökmdar Bəhram Gür obrazını yaradır və onu zalim, ədalətsiz şahlara qarşı qoyur. Nizami öz qəhrəmanını kəniz və çobanla qarşılaşdırır. Bəhram fitnədən hikmət, çobandansa ölkəni ədalətli idarə eləməyi öyrənir. İskəndərnamə poemasında Nizami Makedoniyalı İskəndərin həyatını və işğalçılıq müharibələrini öz arzularına uyğun təsvir eləmiş, ədalətli, mütəfəkkir hökmdar surət yaratmışdır. Buna görə də şair onu özü təsəvvür elədiyi ideal bir cəmiyyətə aparır. Bizdə bərabərdir hamının varı, bərabər bölərik bütün malları. Bizdə artıq deyil heç kəsdən heç kəs, əyri dolanmaqla yoxdur işimiz, düzlükdən başqa yol tanımırıq biz. Əyrilik yoluna çəkmişik hasar, düzlükdə olmuşuq əzaldan kənar. Yalan gətirmərik biz dilimizə, əyri yuxular da görünməz bizə. Oğurluq eləməz bizdə bir nəfər, oğurluya bilməz bizdən özgələr. Nə zəncir, nə qıfıl görər qapılar,
gözətçisiz otlar bizdə malda var. Gördü bu şənlikdə yoğrulmuş cənnə, etdi əkinlərə, çaylara heyrə. Sordu, bu şən ölkə kimindir, kimin? Kim burada padşahlıq edir, söyleyin. Dedilər, gördüyüm var, bu yatır. Bu gözəl torpaqlar bir qadınındır, qadındır. Erkəkdən ürəkli qoçaq, dəniz incisindən təmiz və parlaq. İskəndər Bərdə hökmdarı Nüşabəni görmək üçün elçi sifəti ilə saraya gedir. Ey cəsur padişah, eşq olsun sənə. Elçilik edirsən özün özünə. Bir elçi deyilsən, hökm verənsən, göndərilmiş deyil. Sən göndərənsən. İskəndər Nüşabənin ağlına, bilik və bacarığına heyran qalır. Ey xanımlar xanımı, qadın, qüvvət də erkəkdən ucadır adın. Eşq olsun bu fikri sağlam qadına, mərdliyin yolunu göstərdin mana. Mütəfəkkir şairə əbədi şöhrət qazandıran onun mütərəqqi, humanist ideyaları, zülmə və zülmükarlara qarşı nifrəti, gələcəyə böyük inamı, orijinal sənətidir. Dahi şair Füzuli, Leyli və Məcnun poemasını, Səməd Vurğunsa, Fərhad və Şirin piyesini Nizaminin təsiri ilə yazmışlar. Məşhur Alman şairi Höte yazır, yüksək şairliyi dühasına malik olan Nizami, öz əsərləri üçün ən nəcib və incə məhəbbət mövzuları seçmişdir. Nizaminin ilahi bir yüksəkliyə qaldırdığı gözəllik, heyrətamiz bir vüsət və mənaya malikdir. Nizami sənəti dünya ədəbiyyatına da ciddi təsir göstərmişdir. Hind şairi Əmir Xosrov Dəhləvi, Fars Tacik şairi Əbdürrəhman Cami, Hatifi və Özbək şairi Əlişir Nəvai, Xəmsənin təsiri altında ölməz əsərlər yaratmışlar. Nizami Gəncəvi 1209-cu ildə vəfat etmişdir. Ölməz bu gözəl aləmə idrakla gələnlər, məna evinin sirrini vicdanla bilənlər, sənsən əbədiyyət dediyim sevgili dildar, daşlarda, çiçəklərdə, ürəklərdə adın var. Aydan mı, günəşdən mi yarandın, de, nədənsən? Xalqın gözü də, qəlbi də, vicdanı da sənsən.